əsrlərin yadigarı, anaların ismətisən. Gül butalı kələğayım, gözəllərin qismətisən. Qədim ulu diyarımın əvəz olmaz sərvətisən. Xanımların yaraşığı, gür şəlaləm, çayım mənim. Ən qiymətli hədiyəmsən, ən dəyərli payım mənim. Səni örtən nənələrin simasında nur görünür. Yaraşdırıb bağlayanda saçları da gür görünür. Tellər üstə dalğalansan, araz axır, kür görünür. İsti olsa meh gətirən, qış olanda yayım mənim. Ən qiymətli hədiyəmsən, ən dəyərli payım mənim. Səndə olan hikmətə bax, neçə qovğa qal yatırdın. Döndün sülh göyərçininə, coşub daşan sel yatırdın. Durna gözlü gözəllərin başlarında tel yatırdın. Naxışında bərk vurubdu, günəşim, həm ayım mənim. Ən qiymətli hədiyəmsən, ən dəyərli payım mənim. Səni hər vaxt əziz tutub, pərvanənin pəriləri, əlvan-əlvan naxışların unutdurur dərd-i səri. Qorumusan yad baxışdan sən ismətli gözəlləri, naxışını vəsv eyləyib, telli sazım, neyim mənim, kələğayım, sən olmusan ən dəyərli payım mənim, ən qiymətli hədiyəmsən, ən dəyərli payım mənim. Gülgönçədir çalmasının düğünü, gülgönçədir çalmasının düğünü. Görkəmi duyğumun zərifliyimi, görkəmi duyğumun zərifliyimi. Artır gözəlin gözəlliyini, artır gözəlin gözəlliyini. Ulu xalqın qədim kəlağayısı, ulu xalqın qədim kəlağayısı, ulu xalqın qədim kəlağayısı, ulu xalqın qədim kəlağayısı. Kəlağayı Azərbaycan qadınının ismətidir. Ləyaqəti bəzəyidir, gözəllik rəmzidir. Kəlağayı sülh rəmzidir. Naxışında möcüzə var, butasında sirk sehir. Gəlinlərin ismətidir, igidlərə ocaq, pir. Kəlağayın baş tacıdır, gözəllikdə birdir, bir. İncəliyi çiçəkdən, bəzəyi güldən alıb. Anama anasından, mənə anamla qalıb. Rəssamda qüdrətə bax, hər yelənə xal çəkib. Naxışları cürbəcür, sarı çəkib, al çəkib. Sanki arı kül üstə çiçəklərdən bal çəkib. Hərarəti günəşdən, gücünü seldən alıb. Anama anasından, mənə anamdan qalıb. Milli geyim sərv qamət incə belə yaraşıb. Nə təvana, məhsətiyə, sanki gülə yaraşıb. Ay südabə, ax kəlağa, sarı telə yaraşıb. Səsi qədimdən gəlir, dəyəri eldən alıb. Anama anasından, mənə anamdan qalıb. Mənə anamdan qalıb. Ay Pərvanə xanım, gör bizə uzaq diyardan, qürbət eldən kim gəlib? Bu gözəl balamız Kəlağayının sorağından, Aşıq Pəri məclisinin sorağından bugün gəlib bizi gözəl Qubamızda tapıb. Xoş gəlib, səfa gətirib, sizi axtarır Pərvanə xanım. Fidan qızımız Kəlağayının sorağı ilə gəlib, xaricdə yaşayan bizim Azərbaycanlımızdır və istəyir ki, onun başına kəlağayı bağlayaq. Aşıqlar
Nərgişin sorağı orada çıxdı, qızım. Pirvənə xanım, çox sağ ol, çox təşəkkür edirəm ki, siz mənə bugün kələqayı qeyindirməyə ürkəmiz. Ay Allah! Gör, nə gözəl yaraşır, ha, Pirvənə xanım, gözəl qızımıza. Əsil, əsil Azərbaycan xanım. Əsil, dinləm Azərbaycan. Ağ kələğayı, sanki qayalıqda uçur qağayı, adilər yanında qalır bayağı, başını örtəndə bizim gözəllər. Nə gözəl deyəsin? Sən bu gün ilk dəfədir bizim aşıq fərməzisindəsən. Bəyəndiniz mi Südabə xanım? Bəyəndim. Amma qədimi kələğayı olmuşum. Bəli, bu kələğayı ulu nənələrimizdən, analarımızdan qalma kələğayıdır. Bu kələğayı bütün qadınlarımızın baş örtüyü, abrı həyasıdır. Və bu gün Aşıqpəri Məclisi çox sağ olsun ki, ulu keçmişdən bu kələğayını bugünkü gündə gənclərimizə, gözəl gənc nəsillərimizə bərqərar edir. Çox sağ olun bizim, amma bizim Aşıqpəri Məclisinə tez-tez dəsəmi yaraşır. Baş üstəyir. Bəyaz yanağa xal yaraşan tək, ara tətəyinə bal yaraşan tək, gülün ləçəyinə gül yaraşan tək, nə gözəl yaraşır. Bizi kalaya yaraşır. Keçmişlərdə, hətta müharibələrdə, döyüşlərdə analarımız, nənələrimiz kəlağa ilə böyük bir müharibəni dayandırardılar. Kəlağayının gücü, qüvvəti bax bu qədərdir. Biz gəlin kəlağayımızı qoruyaq. Çox sağ olun, Fərmanə xanım. Mən bugün çox sevinirəm ki, sizin bu məclisinizdə mən də iştirak elədim. Və bu gözəl elimizin, xalqımızın, keçmişin ənənəsi olan bu müqəddəs deyərdim buna. Bu örpək çiynimdə gəzdirmək mənə də nəsib oldu. Ona görə mən sizlərə hamınızı bağrıma basıram, hamınızı öpürəm, çox minnətdaram hamınızı. Xoş gəlmişsiniz. Biz də şad olduq ki, siz bizim kələğaylı qızlarımıza qoşuldunuz. Gözəllik, abır həyə, ismət örpəyi olan kələğayım, mən deyərdim ki, ancaq xanım xatın Azərbaycan xanımlarına məxsusdur. Ağ örpəyim adlı sanlı, gəzərəm şöhrətli şanlı. Oğullarım dəliqanlı, dəmir donlu, türk qızıyam. Bizim türk xalqına elə bu yaylıq yaraşır, bu örpəyi hər birimiz qeyrətlə qorumalıyıq. Allah xalqımın xanımlarını var eləsin. Səndə hər butanın öz mənası var. Hər naxşın sehirli söz dünyası var, ulu babaların nəcarası var, çatmaz hikmətinə söz kələğayı, çatmaz hikmətinə söz kələğayı. Fərmanə xanım, inanın ki, sizin bu bənövşə kələğayını görəndə sizin çox sevdiyim o qərib bənövşə həsr etdiyiniz şeirim yadıma düşdü. Sanki bir bənövşələr indi çiçəkləmişdi. Xanımlarımızın hər birinin kələğayısında bir gözəllik var, bir tarix var, bir doğmalıq var. Sanki analarımız, nənələrimiz, ulularımız, xanım xatınlarımız göz önünə gəlir. Çox sağ olun, təşəkkür edirəm ki, bu kələğaylı qızlarımızı bir araya gətirmişsiniz. Kələyə axısı haqqında çox demək olar, nənələrimizdən, analarımızdan bizə ərmağandır. Amma bizə bunu sevdirən bizim Pərvanə xanımdır. Deyirəm, xatirəm boylanır el alqışından, gəlin həyasından, qız baxışından, çiçək ətri gəlir hər naxışından. Mənim kələyağım, gözəl örpəyim, nə xoşdur qarşında başım əyim. Kələğayı bizim ən qədiminin qalan maddi mədəniyyət abidələrimizdəndir. Ona görə də kələğayını UNESCO-nun maddi mədəniyyət abidələri siyahısına saldılar, qorunur. Deyirəm, bu gözəlliklərə bir diqqətlə baxın, Pərvanə xanım. Elə bir göydən yerə mələklər inibdir. Bizim milli dəyərlərimizdən olan kələğayı Azərbaycan qadınlarına necə gözəl yaraşır. Bu kələğayı həm də Azərbaycan qadınının rəmzi deməkdir.
Harada kələğayı görsən, Türk. Azərbaycan xanımlarının düşünür. Şirin ağzı kimi, xoş dilək kimi, bahar mehindəki təravət kimi, dünyanı bəzəyən məhəbbət kimi, nə gözəl yaraşır bizə kələğay.